İctimai nəqliyyatdan heç razı deyilik. Çünki Gəncəni görürük. Adicə, Azərbaycan Dövlət Aqrar Universitetindən nəzərdə tutaq. Mexanizasiya korpusu bilirsiniz yəqin haradadır. Ora sadəcə 15 nömrəli marşrut gedir. Özü də ki, palaza marşrutdur. Bəs vəziyyətin nə razı? Heç razı deyil, əlbəttə ki. Bu nə razı ola da bilmərik. Mən valla çox vaxt piyada keyif gəlirəm. Maşına minmirəm. Həmə... Avtobusları görürsünüz də, yəni görürəm, dəyişmək istəyərdiniz avtobuslarda, ya marşrutlarda? Valla, məncə normal gedir də, işləyirlər, normal işləyirlər. Mən piyada keyif gəlirəm, həməşə, pastayana. Ona görə mən bir şey deyəmirəm. Nə cür dəyişikliyə istəyirəm? Avtobusların sayı artmağı və bununla da rutinlərin, yəni ki, növbət dəyişikliklərinin artmağı məncə sıxlığın aradan qaldırmasına səbəb olur. Bəs sürücülərlə vətəndaşlar arasında münasibətiniz? O sürücüdən asılıdır məncə, yəni bəziləri normal davranmağı bacarır, bəziləri yox. Avtobusda siqaret çəkirlər? Görməmişəm. Əsas məsələ ondan ibarətdir ki, abad işlərini, nəqliyyatın gözəl təşkilatını və təmizliklə əlaqədar tam bu işi axıra çatdırsınlar. Buna diqqət yetirilməlidir. Ümumən, o yerdə təmiz olar ki, o yeri çirkləməyərlər. O yer həməşə təmiz olar ki, ora rəyət edərlər, özləri çirkləməyərlər ki, nəinki yığışdırarlar. Bizim cəmat hamısı gərək buna diqqət yetirsin. Öz öylərinə necə baxırlarsa, bizim şəhərin küçələri, abad işlərindən hamısına diqqət yetirsinlər və ona zərər gətirilməsin. Nisbətən razıyam. Bəzi marşrutlar yaxşı işləyir. 24 biyavuçı günlərdir işləmir. Məsələn, bir yaxşı işləyir, 7 avtobus yaxşı işləyir. Məsələn, bizim küçədən gedir, görürəm, gecə saat 11-ə kimi işləyirlər, adam pis deməz. Amma 24 çox pis işləyir marşrut, bu marşrutqa. Çox pis işləyir o. Bir dənəsi görsən, 20 dəqiqə vaxt gözləyirsən, 30 dəqiqə gözləyirsən. Biyavuçudur. Ondan sonra nəqliyyatdan narazıyam nəyinə? Təmizlik yoxdur. Təmizlik yoxdur nəqliyyatda. İçəridə toz torpaqdır. Sidenlərin arxası, sökələcəyin arxası. Bütün uşaq qoyuflar əyəqin sürübdür. Onu sər-sər silmək, təmizləmək lazımdır, eləmirlər. Bax belə. Xeyr, narazıyam. Nəyə görə? Bütün parametrlərinə görə.